Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə Bakı şəhəri Suraxanı rayonu Höfsan qəsəbəsində 20 mərtəbəli fərdi yaşayış evində yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən redaktor Aza verilən məlumata görə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğının baş verdiyi əraziyə cəlb olunub. İlkin məlumata əsasən, yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin meydi aşkar olunaraq adiyyəti üzrə təhvil verilib. Hazırda yanğın söndürmə işləri davam etdirilir. Qeyd edilir ki, əlavə məlumat veriləcək.